Alo. Alo. Naber? Böyle buyurun efendim. Arkadaşlar, mahkeme istediğim onu ifade edin ki, doğru beyninizde deyil. Deyil ki, mesela ki, biz o 5% hiss edirik, o 2'ye gedənləri və yaxud bazı hiss edirik, halkın 90% cini oyatmaq hiss edirik. Məsələ nədən ibarətdir? Biz həmişə də deyirsiniz ki, nəyi nəyə dəyişəcəyik, amma nəyi onsuz da bilirik və sizin özünüz də həmişə nədən danışırsınız? Bax, bizə nəyin nəyə dəyişəcəyimiz haqqında insanlarımız bilmir. Misal üçün, mənim özüm deyir ki, Azərbaycan iqtisadiyyatı nə üzrə oturacaq? Kənd təsərrüfatı, amma necə olacaq, bunu mən bilmirəm. Və yaxud bunu mənə sual verən fermerlər də izah edə bilmirəm ki, bu məsələlər, bu proseslər necə gedəcək? Yəni, insanlar bunu fikirləşir, aktor. İnsanlar fikirləşir ki, okey, dəyişiklik oldu. Hiperinflasiya necə qarşısını alacaq inflasiya və yaxud dəyişiklik oldu, biz iqtisadiyyatımızı necə inkişaf elətdirəcəyik. Hamısı bunu düşünür. Buna suallar cavab tapılandan sonra qoşulmalar baş verəcək. Məndən bu qədər, sizləri öpürəm, özünüzə yaxşı Çox sağ olun, bey, minnətdaram və adam tamamilə haqlıdır, doğru deyir və biz də məhz bunlar üzərində çalışırıq.